Əziz tamaşaçılar, mən istəyirəm növbəti qonağımızı sizə təqdim edim. Növbəti qonağımız nevroloq Turan klinikasına dəvət almış çox güvəndiyimiz doktor, doktor Qalib Əsədovu studiyamıza dəvət etmək istəyirəm. Qalib doktor, buyurun. Salam, Sütuq xanım. Xoş gəlmişsiniz. Çox diqqətlə mənə qulaq asırdınız. Dedim, görəsən, nəsə səhv demədim. Çünki özüm üçün nəticələr orada götürürdüm. Doğrudan, maraqlı idi. Gəlin, biz elə əyləşək. Əslində, amca olsam, mən həmişə sizin çıxışlarınızda diqqətlə qulaq asıram. Doğrudan. Buyurun, mən təklif edirəm ki, biz bu görüşümüzü belə əyləşək, bir rahat şəkildə söhbət edək. Çünki biz vegetativ sinir sistemi pozunluqlarından danışacaq. Bu, çox maraqlı mövzudur. Gəlin, elə başlayıq. Mənim də vegetativ sinir dediyimizdə, nə başa düşürük, sinir sistemi dediyimizdə, nə başa düşürük və bunun pozunluqları deyəndə hansı xəstəlikləri nəzərdə tuturuq? Aydındır. Deməli, vegetativ sinir sistemi tamaşaçılar üçün aydın olsun deyə ingilis dilli ölkələrdə, məsələn Amerikada, Britaniyada bunu avtonom sinir sistemi də deyirlər. Amma latın dilli ölkələrdə, o cümlədən Rusiyada, Azərbaycanda, Fransada, İspaniyada buna vegetativ sinir sistemi. Mən düşünürəm, vegetativ sinir sistemi termini daha doğrudur. Avtonom sinir sistemi niyə deyirlər? Yəni, bu bizim iradəmizdən, şuurumuzdan asılı olan bir şey deyil. Mən istədiyim vaxt əlimi qaldıra bilərəm, istədiyim vaxt sizin sualınıza cavab bilərəm, amma istədiyim vaxt təzyiqimi qaldırıb və yaxud aşağı sala bilmərəm. İstədiyim vaxt ürəyimin döyüntüsünü dəyişə bilmərəm. Ona görə onlar deyilər ki, bu avtonom sinir sistemidir. Vegetativ niyə deyirlər? Bütün canlılara, yer kürəsində olan bütün canlılara xas olan bir sinir sistemidir bu. Vegetativ sinir sistemi 5 əsas orqanı idarə edir. 5 əsas daha doğrusu funksiyanı. Qidalanma, tənəfüs, ifrazat, çoxalma və bir də qan dövranı sistemi. Yəni, bütün canlılara xas olan bir sistemdir və bizim beynimizdən, şuurumuzdan, iradəmizdən asılı deyil. Mən onun anatomiyası haqqında, orada olan mediatorlar haqqında çox danışmaq istəmirəm, çünki bu tamaşaçılar üçün düşünürəm maraqsız olar. Maraqlı burasıdır ki, vegetativ sinir sisteminin çox xəstəlikləri var çoxlu sayda, amma bəzi hissələr var ki, daha geniş yayılmışdır. Və daha geniş yayılmış xəstəlikləri insanları bəzən çaşdırırlar və müxtəlif, bayaq dedim, vegetativ sinir sistemi idarə edir ürəyi, qan təzyiqini, qidalanmanı və s. Və bu sistemin pozğunluğunda, bütün bu mən danışdığım sistemlərdə pozğunluq əmələ gəlir. Məsələn. Məsələn. Deməli, vegetativ sinir sistemi iki şöbəsi var, simpatik, parasimpatik. Simpatik sinir sistemi o deyən sözdür ki, mən stres anında, həyəcanlı halda, gərgin vəziyyətdə, əsəbləşdikdə onun tonusu artır, nəticədə ürəyim döyünür, əzəllərim qıc olur, təzyiqim qalxır və bütün orqanizm səfərbər olunur ki... O stresinə mübarizə aparsın. O stresinə, özdə yeri gəlmişkən simpatik bilirsiniz, ona niyə simpatik deyirlər? Yeganə gərginlik alanda orqanlar bir-birinə qarşı simpatiya şəkilində hərəkət edirlər. Adı buradan götürülür, simpatik sözü. Yəni, əlbir olurlar. Əlbir olurlar. Beynə lazımdır qan, qan itirməsin deyə damarlar daralır. Bütün orqanlar, mədə bağırsaq sisteminin fəaliyyəti dayanır. Səfərbər olur. Səfərbər olunur ki, təhlükədən ya qaçıb canıvı qutarasan, ya da ona məhv eləyəsən. Aydın olun. Parasimpatik insan sakit vəziyyətdə, yuxuda, yiyərkən və s. bu vaxtda aktiv olur. İnsan gündəlik stres keçirir. Yəni, əlamətlərini mən birinci deyim. Bunun əlamətləri çox şaxəlidir. Xəstədə nələr olur? Ürək döyünməsi, ürək nahiyyəsində sıxılma, əsəbilik, halsızlıq, xəstə iş qabiliyyəti itirir, əmək qabiliyyətini itirir, çölə çıxmağa həvəsim yoxdur, gəzməyə həvəsim yoxdur. Bu, ürək damar sistemində, tənəfüs sistemində hava çatmır. Deyir, nəfəs alıram, amma elə bil ki, hava çatmır. Ona deyirlər, hava çatmamazlıq sindromu. Aydın oldu mu? Xəstə ha dərindən nəfəs alır, amma yenə də istədiyi nəticəni əldə edə bilmir. Mədə bağırsaq sistemində qurullama, bağırsağın peristaltikası, bütün sferalarda dəyişiklik baş verir. Və mən sizə bir söz deyim, bu əlamətlər digər xəstəliklərdə ola bilər. Mən onu deyəcəkdim, kimi dindirsə, deyək ki, hava biraz şey olsun, havam çatmır, ürəyəm sıxılır. Zobda da ürək döyümü ola bilər, təzyiq qalxa bilər, qalxına bənzər vəzidə. Başqa orqanlar, şəkər xəstəliyində də bu problemlər ola bilər. Əgər bunda hansısa bir səbəbdən bu vegetativ sinir sistemi pozulubsa, onda həmin səbəb aradan qalırlar. Şəkər düşə, şəkəri müalicə eləmək lazımdır. Zob, qalxana bənzər vəzinin hormonları qalxıbsa, onu müalicə eləmək lazımdır. Amma məraqlı bir söz nədir? Xəstə gedir, bütün müayənələrdən keçir. Bütün analizlər verir, bütün MRT müayənələr və deyirlər ki xəstəyə, səndə heç bir şey yoxdur. Səndə heç bir şey yoxdur. Onda artıq bunda problem başlayır. Deyir, balam, məndə heç bir şey yoxdur, mən yalandan eləmirəm axı bunu. Narahatçılığım var, şikayət davam edir. Narahatçılığım var, şikayətim var. Və həkim deyir, səndə heç bir şey yoxdur, özü vəl al.
O da deyir ki, mən özümü ala bilsəydim, bə həkimə niyə gəlirdim? Bax, burada uşaq problem başlayır. Bunu bəzən psixologlar panik ataqla müalicə edirlər və s. Və burada bəli, psixoterapevtik köməyin çox böyük rolu var köməyin. Və burada mexanizmi mən sizə izah edeyim. Baxın, bayaq mən dedim, təhlükə anında simpatik sistemi aktivləşir. Qanda adrenalin miqdarı qalxır, kortizol qalxır, ürək döyünmə, əzələ qıc olur və biz, orqanizm səfərbər olur ki, biz ya məhv eləyək, ya qaçaq sarımızı qurtaraq. Xroniki stres, hər gün pis qonşusu var, dalaşır hər gün, hər gün yaxud da idarədə problem var. Stres keçirir, gündəlik və yaxud da həyəcan keçirir, təhlükə keçirir və bu zaman həmin sinir sisteminin fəaliyyəti bozulur və heç bir səbəb olmadan qanda həmin başlayır simpatik sinir sisteminin tonusu qalxmağa və ona bəzən deyilər simpata-adrenal krizlər. Xəstə durduğu yerdə, oturduğu yerdə, sakit televizorda baxdığı yerdə başlayır ürək döyünmə, tənəffüs çatmır, havası çatmır, bağırsağında hərəkətlər, halsızlıq və ona bir söz nə olur? Belə xəstələrdə qorxuluk öləcək və fikirləşir ki, o deyiqə fobiya yaranır. Bəzən həyəcan, vəl-vələ pozulur və qorxulur ki, məndə nəsə var və öləcəm. Və gedir həkimlərə. Həkimlər deyir, səndə heç bir şey yoxdur, bax, analizlər təmizdir. Nə şəkərin yoxdur, nə bir şey yoxdur. Bəs onda məndə nə var? Bir şey axtarır özündə. Axtarır və bu qorxular getdikcə daha artır. Və bu zaman nə eləmək lazımdır? Simpatik sinir sisteminin tonusunu aşağı salmaq lazımdır. Əksinə, parasimpatik sinir sisteminin tonusu qaldıran müəyyən preparatlar və o cümlədən xəstənin həmin münasibətinə olan fikrini dəyib, düşüncələrini dəyişdirmək üçün psixoterapevtik kömək eləmək lazımdır. Neçə yaxsa daha sıx rast gəlir? Gənclərdə adətən. Belə adətən özdə yer gəlmişəm, qadınlarda daha çox rast gəlinir. Mən hətta fikirləşmişəm, niyə qadınlarda? Niyə qadınlar? Düşünürəm ki, cəmiyyət kişilərə daha çox ligotlar verir. Qadınlar öz arzularını daha çox boğmağa məcburdular və məhkumdular. Kişilər üçün azadlıq daha çoxdur. Və, məsəl üçün, adicə ailə həyatı var da, kişi deyən qanundur və mental dəyərimizdir bu. Və qadın nə edir? Arzularını boğmağa başlayır, güzəşdə getməyə başlayır, amma içində çəkir stres. Və bu nə edir? Vegetativ sinir sistemin fəaliyyətini pozur. Qıcıqlandırır. Bizim rəhmətli Ağabey Sultanov bir sözü var idi, deyirdi, bütün xəstəliklər bilirsiniz nədən yaranır? Deyirdi, bir şar olaraq düşünün, deyirdi, beynimizi və ora xaricdən istəklər gəlir. Və nə qədər istək o şarın içində daxil ola bilməsə, girib çıxsa, onlar daha sonra xəstəlik olaraq bizə geri qayıdırlar. Əslində, sizin sözünüzə qüvvət, o söz birdən yadıma düşdü ki, görünür buna görə. Və hətta Freud başqa bir şeydir. Bizim arzularımızla istəklərimiz arasında ziddiyyətlər əmələ gəldikdə başlayır. Məsəl üçün, tutaq ki, yeni ailə qurulub, ər deyir ki, mənim anamın sözü qanundur. O nədirsə olmalıdır. Qadın artıq bunu dərk eləyir və başlayır, artıq dərk eləyir. Bilir ki, onun anasının dediyi söz qanundur və ona uyğun hərəkət eləmək. Amma onun anasının dediyi bunu istədiyi deyil. İstədiyi olsa da olmasa da artıq bunu qəbul elədi. İkinci variant, ər ona heç nə demir və anası buna tutaq ki, haqsız olaraq iradlarına bilir. Bu fikirləşir, mən yollaşıma deyim, yox, desəm, yaxşı dövlü, ana ilə oğlu aralamaq olar və başlayır ziddiyyətlər, bütün gün əzində fikirləşir, mən cavab qaytarım, yox, böyüyə cavab qaytarmaq olmaz, axı tərbiyyəsi var. Və daim fikirləşmək, mən məsəl üçün deyirəm, misalları, bu işdə də ola bilər, qonşu ilə və gün ərzində düşüncələr, fikirlər və gəlir həddindən çox həssas olan vegetativ sinir sistemində ciddi pozunluqlar yaradır və bir azdan başlayır, yaxud da adicə bir xəstə var, qaynanası xəstədir, ya baldız xəstədir, yaxud da əri xəstədir, uzun illər o xəstəyə baxır, yorulur, amma baxmalıdır, məcburdur ona baxmağa, çünki can ciyəvidir, doğmasıdır. Artıq tükənir, tükənəndə başlayır simpatadrenal krizlər, duran yerdə özünün ürək döyünməsi başlayır və gedir müayinələrdən keçir və hər bir şey qaydasındadır, analizlər qaydasında zob yoxdur, bəs nədir məndə? Və insanı bəzən, bir söz nə yorur? Qeyri-müəyyənlik. Məsələn, çox vaxtı psixologlar araşdırıblar ki, insana güllələmək mi verəndən sonra insan rahatlaşır. Bilir ki, məni artıq güllələyəcəklər. Amma nə qədər kökün verilməyikdir, o narahat olur, kamerada var, gəl eləyir, görən nə olacaq, məhkəmə nə qərar veriləcək. Biləndən sonraki filan şeydir, ondan sonra rahatlaşır. Və bəzən bu qeyri-müəyyənliklər, nələr gəlir, onu bilmir, diagnoz bilinmir çünki. Diagnoz qoyulmayıb. Keçmişdə Sovet dövrü bəlkə də yadızdadır. Siz gəncsiniz, yadızda olmaz. O vaxtlar idi, vegetativ damar distaniyası qoyurdular, neyrosirkulyator distaniya qoyurdular, NSD. Bu diaqnozlar indi çıxarılıb, tamamilə doğru olaraq, tamamilə doğru çıxarılıb. Çünki artıq sonuncaki tədqiqatlar göstərək ki, elə bir şey yoxdur. Sadəcə,
həmin krizlər var. Biz bunu universitet vaxtı ENSE-də kimi keçmişik. Bəli. İndi amma ENSE-də yoxdur. Yeni təsnif vaxtı ENSE-də də vegetativ damar distaniyası və belə və bunların hamısının mərkəzində məhz həmin sinir sisteminin pozunluğu, üzülməsi, yorulması dayanır və bunun da müalicəsi üçün sırf psixoterapevtik və dərman müalicəsi lazımdır və çox yaxşı da effekt verir. Bugün bizdə elə preparatlar var ki, asanlıqla bunu aradan götürmək mümkündür. Və mən, tamaşaçılar bizə baxırlar, mən adizə bir nələri göstərmək istəyərdim ona. Tutaq ki, dərman yoxdur. Misallar üzərində danışaq ki, daha aydın olsun. Bəli, məsələn, tutaq ki, dərman yoxdur. Axşam üstü məndə tutma tutub, gecə saat 2-dir. Mən neyiniyim? Dərman yoxdur, səhər elə kimi gedəsiyəm və bayaq dedim, simpatik sinir sisteminin tonusunu aşağı salmaq üçün neyə lazımdır? Parasimpatik artırmaq lazımdır. İdmanda yadınızda da məktəb vaxtı qaçırdın, yorulurdun, ürəyin dönürdü, sonra tənəfəs hərəkət edirdin. Rahatlaşmaq üçün, rastlaşmaq, boşalmaq üçün. Bax, elə dərindən nəfəs alır, bir üçə qədər, saya qədər, lap zirvədə tənəfüsünü saxlayır, üçə qədər sayır. Sonra yavaş-yavaş buraxır. Biz hətta əllərimizi belə eləyirdik. Bəli, 1-2-3 saxladı, 1-2-3 sonra buraxır. 5-6 dəfədən sonra parasimpatik sinir sisteminin tonusu qalxır, ürək yavaş-yavaş normallaşır. Yaxud da göz bəbəyini bastıq da burada, arxada, orada parasimpatik sinir sisteminin düğünləri var. Belə bastıqı da çox basmasınlar, gözünü gözünüzdə vurmasınlar. Yüngül varı belə təzyiq eləyəndə, onda parasimpatik sisteminin tonusu qalxdığı üçün insan bir qədər rahatlaşır. Bu insanların ətraf mühitə yanaşması necə olur? Yəni, daha agresiv mi olurlar və yaxud deyək ki, o qaynananın hirsini sonra uşaqlarımı tökürlər? Varmı belə müşahidələrimiz, yoxsa? Baxın, ümumiyyətlə, ətraf mühitə münasibətə getdikdə əsəbləşmək insana xas olan keyfiyyətdir. Hər bir kəs müəyyən qıcıq aldıqda əsəbləşir. Hər bir kəs, əgər əsəbləşməsə, onda onun taxtı ilə daşına fərqi yoxdur. Əsəbləşən zaman insanın özünü nə cür aparması, onun artıq ağlından, əxlaqından, tərbiyəsindən, aldığı təhsildən, səviyyəsindən asılıdır. Aydın oldu mu? Və daha təhsilli, daha ağıllı, daha dünya görüşü adam neyiniyir? Yola verir insanı. Yola verir və güzəşdə gedir. Nə haq yerə demirlər, güzəşdə getmək müdriklərə xas olan bir keyfiyyətdir. Amma çılğın adamlar və yaxud da hissləri ağlı üzərində hakim olan insanlar çılğın reaksiya verirlər, daha kəskin reaksiya verirlər və sonra da özləri bunun peşmançılığını çəkirlər. Yəni, bunun vegetativ sinir sisteminə daha çox xarakterə uyğunluğu bir dəxili var. Sonra, ən çox vegetativ sinir sisteminə xas olan şeylər əllərdə olan tərləmədir, ayaqlarda olan tərləmədir və bir də bu xəstələrdə ən çox bilirsiniz nə olur? Yuxusuzluq. Xəstə yata bilmir. Gec yatır ki, yuxuya gedeyim, amma yenə də yata bilmir. Və yatar zaman qorxulu yuxular görür, onu narahat eləyən yuxular görür, yuxunun gecənin yarısı oyanır və yenə də qarma-qarışıq yuxular görür. Yatır yuxunun davamını görür. Çünki parasimpatik sinir sistemi aktivləşmir. Çünki adrenalin yuxardadır, adrenalin yüksəkdədir. Ona görə yuxu qaçıb, orqanizm daim tonusu gərgin vəziyyətdədir. Yəni biz o tarazlığı saxlamalıyıq. Simpatik sinir sistemi parasimpatik... Onsuz da orqanizm o tarazlığı saxlayır normal halda. Bu artıq hansısa tarazlığı qalxıbsa, yüksəlibsə, onda deməli, bu artıq problemdir, bu artıq patologiyadır. Deməli, profesionala, peşəkara müraciət eləmək lazımdır. Aydındır. Sonra bir şey də deyim mən sizə. Vegetativ sinir sistemlə danışırıq. Ən çox rast gəlinən bizdə olan xəstəlikdir. Reino adlanan bir xəstəlik var. Xəstənin əlləri və ayaqları buz kimi olur. Və heç hətta qışda belə isimdir. Buna bəzən barmaq arası baxırlar. Yayda belə isimdir. Yayda belə isimdir. Yayda belə isimdir, bəli. Buna bəzən barmaq arası baxırlar, amma bu, məhz o simpatik sinir sisteminin tonusu artır, damarlar daralır və qan yaxşı işləmir. Və adicə qış aylarında həmin adamların əlləri göy olur. Və buna barmaq arası baxanda bir söz nə əmələ gəlir? Trafiki yaralar. Həmin xəstənin üçüncü mərhələsində artıq əməlli başda elə bir yaralar əmələ gəlir ki, onun müalicəsi çox çətin olur. Və bunun da müalicəsi üçün hal-hazırda imkanlar var. Yetər ki, insanlar profesionallar və peşəkərə müraciət eləsinlər. Bu dərmanlarda bir çox zaman insanlar imtina edir ki, bu biraz asıllıq yaradır, qorxuram, yəni dərmanlardan istifadə edir. Mən biraz siz yəni rastlaşmışsınız ki, bu sualı yəni sizə çox verilir ki, doktor, bu dərmanın asıllıq yaratmır. Müasir nevrologiyada preparatlar, bu müalicə üsulları nə dərəcədə inkişaf edir? Baxın, dərmanlar istənilən dərmanlara uzun müddət atdıqda vərdiş olunma və asıllıq əmələ gelə bilər. Amma həkimin nəzarəti altında onu qəbul edək də,
avtomobil təbii ki, asıllıq yaramır. Hı -hı. Həkim nəzarətlə, tutaq ki, mən ona A dərmanını vermişəm. Və mən bilirəm ki, 6 ay bu adam bu dərmanı qəbul eləsə, artıq o dərmandan asılı vəziyyətə düşəcəkdir. Xəstə deyirsən, 2 aydan, 3 aydan sonra bir mənə kontrol müayinəyə gəl. O gələndə artıq mən A dərmanını B dərmanı ilə dəyişirəm. Asıllıq əmələ gəlməsin. Yaxud da başqa bir qruptan olan dərman əlavə eləyirəm. Yavaş-yavaş onu da əvəz edirsən. Və bu zaman düzgün istifadə edəm. Asıllıq yaramır. Asıllıq o vaxt yaranır ki, mən A dərmanını istifadə edəyəndə yaxşı oluram. Və salam gelir illər boyu, 3 il, 4 il həmin dərman atır və sonra artıq düşür həmin dərmandan asılı bir vəziyyətə. Yəni bu vəziyyətdə bir ay atmaqla, 3 ay atmaqla həmin dərmana öyrəşmək mümkün olan bir şey deyil. Ümumiyyətlə, və başqa bir şey deyim, antidepresantlara ümumiyyətlə vərdiş olunmur və bugün bütün dünya antidepresantlardan çox geniş istifadə edirlər. Və maraqlı bir fakt ki, ən çox psixiatrlar istifadə edir antidepresantlardan. Demək ki, pis bir şey olsa özləri istifadə etməzlər. Bir tamaşaçımız sual yazıb, icazə verirsəniz onu səsləndirərdim. Məndə tez-tez ürək getməsi olur və ürəyim sıxılır və bir şey olanda panikaya düşünün. Bu nədən ola bilər deyə soruşurlar bizdən. Baxın, elə bizim danışdığımız bizim mövzuya uyğun olan bir şeydir. Ürək getməsi olur və panikaya düşür. Əvvəla, belə sualı onu dəqiqləşdirmək lazımdır. Ürək getmə hansı səbəblərdən ola bilər? Epilepsiya ola bilər, başında müəyyən problemlər ola bilər, daha ciddi problemlər ola bilər, təziklə bağlı problemlər ola bilər, təzik düşəndə insanlarda ürək getmə olur. Amma o ki, o sonradan dedi, yəni tez-tez panikaya düşürəm. Panikaya düşürəm, aha. Bizim üçün bir açardır ki, bunun daha çox nevroloji mənşəli, həmin o məsələ ilə əlaqədar, yəni keçirdiyi streslə bağlı olan məsələ ilə əlaqədar olduğunu düşünək. Çox yaxşı olar ki, gəlsin, müayinə olunsun. Əgər əvvəllər müayinə olunubsa, bütün kağızları varsa, hansı aparatlardan keçib, hansı analizlər var, onu da gətirsin, gəlsin, baxaq müayinə olunaq. Və müalicəsi asandır. Müalicəsi mümkündür. Türkan xanım yazdı bizə ki, mən doğuşdan sonra halım pisləşdi, krizlər oldu. Bir ildir müalicə alıram, krizlərin keçdi şükür. Yenə də uşaq dünyaya gətirsəm, yenidən bu problem qayda bilərmi? Yəqin ki, hamiləlik sonrası psixozlar olur. Bəli, zahlıqdan sonra pozulma olur. Mən düşünürəm ki, bu bilirsiniz nətərdir, ola da bilər, olmaya da bilər. Əgər insan düşünsə ki, mən də hamiləlikdən sonra bu krizlər olur, əlbəttə ki, onun olmaq şansı daha çoxdur, daha çoxdur. Ola bilər ki, ikinci hamiləlikdə hansısa hormonlarda dəyişikliklər olub, hansısa qış aylarına düşüb tutaq ki, məsəl üçün kalium preparatı, məsəl üçün nə, vitaminlər az olub və gəlib onda olub, amma bu aylarda olmaya bilər. Yəni, bu dəqiq deyil ki, mütləq olacaq ya olmayasıdır. Ümumiyyətlə, diyet köşəsindən sonra bilirəm ki, bizim izləyən xanımların sayı biraz daha çoxdur. Elə siz də qeyd etdiniz ki, bu problemlər də xanımlarda daha çox rast gəlinir. Siz qeyd etdiniz ki, yəni bu istəklərimizlə imkanlarımız üst-üstə düşməyəndə daha çox olur. Başqa buna təsir edən faktorlar varmı? Deyək ki, genetik faktor olsun, hamiləlik sayı olsun və yaxud deyək ki, gec ailə quran xanımlardan mı daha çox olur və s. Belə bir statistik məlumatlar varmı ki, kimdə bu vegetativ sinir sistemi pozğunluqları daha çox rast gəlinir? Belə bir statistik məlumat mən deyəndə, adətən bütün qadınlarda klimaks dövründə vegetativ sinir sistemində çox ciddi problemlər başlayır. Buna bəzən hətta bəzən deyilər klimakterik nevroz deyilir. Yəni, bəziləri bunu yüngül keçirir, bəziləri bunu artıq ağır keçirir. Bilirsiniz, klimaksı qadınlar çox faciə kimi, çox dəhşətli bir şey kimi qəbul edəndə təbii ki, onlarda həmin proses daha ağır keçəsidir. Aydın oldu mu? O isti gəlir bədənimə, elə bil bədənimdən qaynar su tökdülər, sıxılma, hava çatınmazlığı məhz həmin vegetativ sinir sisteminin pozulması ilə əlaqədardır. İkinci bir məsələ, mən nə deyə bilərdim? Mənim sırf şəxsi müşahidələrim əsasən daha çox oxumuş, təhsilli, dünya görüşü, kitab oxuyan adamlarda bu tipli problemlər daha az rast gəlinir. Aydın oldu mu? Aydındır. Daha az rast gəlinir. Ona görə də, məsəl üçün, baxın, hamım, xeyr, kim dalaşır adətən? Balaca uşaqlar, elə deyəmi? İnsan yaşad olur, kamilləşir. Toylarda kim dalaşır? Heç görmüşsünüz, alimlər, ziyalı adamlar, oxumuş adamlar tutaq ki, toyda oynamaq üstündə dalaşsınlar, nəzələsinlər. Yox. Onlar da səbləşirlər, onlarda da müəyyən problem. Amma nə edirlər? Yola verirlər, sakinlovlayırlar üzərində. Və bir məsələ də mən deyim, bu günlərim əsas problem mən düşünürəm uşaqlara əlköyün baxılmasıdır. Deməli, nədir? Əlköyün baxılanda uşaq uşaqlıqdan öyrənir ki, onun istədiyi hər bir arzusu yerinə yetirsin. Və böyüyəndən sonra kiçicik bir arzunun yerinə yetməməsi onu faziyə kimi qəbul edir.
və ürəyinə salır, fikirləşir, başlayır narahatlıqlar keçirməyə, həyəcan keçirməyə, yuxusu qaçır və bu da gəlir sinir sisteminin fəaliyyətini pozur. Amma uşaqlıqdan biləndə ki, yer üzərində, dünyada qaydalar var, çərçivələr var, o çərçivədən çıxsan hətta cəzalana bilərsən. Bəzən biz cəzalanan deyəndə də bilər uşağı döymək lazımdır, söhbət döyməkdən getmir. Hansısa istədiyi oyuncağı onun əlindən almaq özü də bir cəzadır. Küsmək özü də bir cəzadır. Yəni, həyata buraxmamaq özü də bir cəza növüdür ki, bax, bu işi elədiyin üçün mən səni həyata buraxmıram. Və uşağı tabi elətdirsən, artıq o bilir ki, böyüyəndə yaşaşanda. Öz-özünə hesabat verməyi bacarır. Bəli. Artıq sabahların problem olanda onu faciə kimi qəbul eləmir və bunu normal qarşılayır ki, bu belə də olmalıydı. Və çox təəssüf ki, bugün keçmişdə hamının bir 6-7 uşağı var idi, böyüyürdülər, inkişaf edirdilər. İndi hamının bir oğlu var, bir qızı var. Nə müəllim acıqlana bilməz, nə baxçada heç kəs acıqlana bilməz, heç bir şey eləyə bilməz və uşaq qalxır, böyür. Sabahlarım cəmiyyət onun nazı ilə oynamayanda başlayır problemlər və sonra fikirləşirik, biz tərbiyəli ailəyik, bu haradan çıxdı görəsən, bu kim oxşadı görəsən. Amma biz onu uşaqlıqdan bu cür öyrətmişik və vegetativ sinir sisteminin pozğunluğu, simpatik sinir sisteminin pozğunluğu məhz ərköyün böyüyən uşaqlarda, təhsilsiz olan adamlarda daha çox olur, daha güclü olur. Sabah oxuduqca, insan oxuduqca, bilirsiniz nə təridir? Öz-özünü tərbiyə edir. Bayaq mən dedim, avtonom sinir sistemi. Mən niyə onunla razı deyiləm avtonom sinir sistemi ilə? Nə qədər də öz başına olsa, yenə bizim şuurumuzun nəzarət altındadır. Hər bir şey, insan var hisslərini idarə eləyir, insan var hissləri onu idarə eləyir. Aydın oldu mu? Və oxuduqca, dünya görüşü atdıqca, beyin qabığında o qədər kollateralla, o qədər sinapslar əmrə gəlir ki, artıq o problem olanda insan öz-özünə əl almağı bacarır və özünə idarə eləməyi bacarır. Amma hisslər idarə eləndə artıq o artıq hisslərinin əsri olur. Və bütün əmələ gələn, cəmiyyətdə baş verən bəlaların, cinayətkarlığın və s. səbəbində kökündə bu dayanır. Aydındır. Bəzi insanlar isə, doktor, təşvişdən şikayət edirlər. Yəni, o qədər təşviş içində olurlar ki, bilmirəm, təşviş demək düzgündür buna, bir qorxu olur içlərində ki, mənim uşağıma nəsə olacaq, məsələn, bir pis xəbər oxuyur, deyək ki, ki, filan cinayət hadisəsi baş vermişdir, filan kəsi 200 manat üstündə filan kəsi öldürmüşdür və bu onda artıq, bu mütləq mənim bir yaxınımın başına gələcək və yaxud yaxınlarını itirmək qorxusu, bu fobiyadır mı, təşvişdir mi və davamlı olaraq artıq elə bir vəziyyətə gəlir ki, bu insanın həyat keyfiyyətinə, işini görə bilmir, düşünür. Bu hansı qrup xəstəliklərə biz bunu aid edirik? Belə bir, elə indi də var, həyəcan təşviş pozğunluğu var, klasifikasiya da var, təsnifatda da var ki, insanda fobiyalar, müxtəlif həyəcan təşviş pozğunluqları və s. Bütün bunların hamısını heç antidepresantlarsız, heç dərmanlarsız aradan götürmək mümkündür psixoterapeutik metodlarla. İnsanın düşüncələrinə təsir eləməklə. Bəli, hər bir kəs öz evladını sevir, öz yaxınlarını sevir, əzizlərini sevir və bu qorxuları hər bir kəs yaşaya bilər. Və bu zaman adətən hansı metoddan istifadə edir? Qorxunun üstünə getmək. İnsan liftə minməkdən qorxursa, onu tək liftə mindirirlər 1-2 dəfə. Əvvəl həkimin nəzarət altında, sonra artıq özü tək gedir, gəlir. Yəni ki, qorxunun üstünə getməklə və müxtəlif metodlar var. Əlində adicə, məsələn, hipnoz yolu ilə onda o təşvişi aradan götürmək olur, o həyəcanı götürmək olur, münasibətə dəyişmək olur. Hətta mən sizə bir şey deyim, belə bir əhvalat olub, xəstə dostuna müraciət edir ki, məndə enurez var, enurezi bilirsiniz də nədir? Gecə sidik saxlaya bilməməzdik tamaşaçılar üçün də aydın olsun. Mən nə edeyim, deyir, geçsən psixoterapeutin yanına. Aradan bir müddət keçir. Dostunu görür, deyir, çox sağ ol, yaxşı mənə kömək elədi, deyir, nədir, enurez kəsildi, deyir, yox, yenə var, amma mən indi ondan fəxr edirəm. Aydın oldu mu? Artıq problemə münasibət dəyişdi. Bayaq problemə görə onda kompleks var idisə, indi o ilə fəxr edir, artıq psixoterapi, Allah bilir ona nə deyibdir ki, heç kəs də olmayan bir şeydir, nədir? Yəni, belə hallarda olurmuş. Çox maraqlı bir açıqlama oldu. Bu sadəcə bir lətifədir. Belə deyək də, özünə qiyməti başqa cür verməyə bacardı. Bəli. Bəlkə özümüzü az sevirik, bəlkə özümüzə qarşı çox tələbkarıq. Bu da ola bilərmi sizcə? Bəzən... Vegetativ sinir sistemi xəstəliklərin artmasının səbəbi. Yox, özümüzü az sevmirik, özümüzü əksinə həddindən çox sevirik. Hamımızda egoizm var. Hamıdan çox özünü sevir. Kollektiv şəkil çəkdirirsiniz, birinci kimə baxırsınız? Hamı özümüzə baxırıq ki, mən necə düşmüşəm. 20 nəfərin içində fotoqrafa deyirsiniz ki, mənim şəkil birinci mənə göstər. Yəni, hamı özünü çox istəyir.
O ki qaldı özümüzə tələbkarlıq, bəli, bəzən ola bilər ki, özümüzə tələbkarlıq artır və yaxud da özümüzə tələbkarlıq azalır. Bütün bunlar hamısında bizim keçirdiyimiz hisslər, o eyni zamanda uşaqlıqdan yarandığımız, bir də ətrafda yaşadığımız streslər, agresiya, təcavüzkarlıq. Yəni bunlar da təsir edir. Və son sözünüzü eşidə tamaşaçılara qayrıq. Siz görüşürüz, elə tez bitirik ki, onun vaxtımız olsunlar da. Həmişə sözünün yarısı, ürəyim də... Siz zəhmət olmasa belə bir tövbə eləşdik, yəni 25 dəqiqəli yox. Buyurun, son sözünüzü də eşidə tamaşaçılarımıza. Tamaşaçıların hamısına stresdən, həyəcandan, gərginlikdən uzaq bir ömür və belə bir həyat arzulayıram. Əgər görəndə ki, haradasa probleminiz var, inandığınız həkimə müraciət edin. Sadəcə inandığınız. Çünki həkimə inam olmadan heç bir həkim, heç bir xəstəni sağalda bilməz. Təşəkkür edirik maraqlı söhbətiniz üçün, doktor. Və əziz tamaşaçılarımız, qeyd edim ki, qonağımız Turan Klinikasının nevroloqu doktor Qalib Əsədov idi. Qalib doktor, sizi yola salım ki, növbəti həkimimizi də studiyamıza dəvət edin. Mənə çox xoş oldu sizi yenidən studiyamıza görmək, yenidən görüşərik. Sağ olun. Və sizin də qeyd etdiyimiz problemlərdən əziyyət çəkirsinizsə, o zaman müraciət edirsiniz Turan Klinikasına və axtarırsınız orada nevroloq doktor Qalib Əsədov ki, o sizə mövcud probleminizin həllində yardımcı ola bilsin. Və bir təşəkkürümüz var, təşəkkürümüz isə Medex MMC-yədir. Verilişimizdə göstərdiyi təşkilatı dəstəyə görə tibbi kosmetoloji, laborator və sanator kurort avadanlıqlarının satışını, quraşdırılmasını və texniki servisini, o cümlədən tibbi sərt mənzəmələrin satışını həyata keçirən Medex MMC-yə dərin təşəkkürümüzü bildirik və ekranda gördüyünüz bütün bu xidmətlər üçün Medex MMC-yə müraciət edə bilərsiniz ki, keyfiyyətli tibbi müəssisənizdə keyfiyyətli xidmət göstərə bilərsiniz və keyfiyyətli servisiniz olsun. Təşkilatçı dəstəkçimiz Medex MMC. Növbəti təşəkkürüm isə geyimim üçündür. Geyimim isə Metroparkın 3-cü mərtəbəsində yerləşən maraqlı xanımların zövqlü seçimi olan Made in Italy olan Rina Schmenta mağazasına dərin təşəkkürümüzü bildiririk. Buyurun, gedin gözəl görsənin.